cümlə qalmayacaq. O, ağır cümlədir, bax Günka. Ağır cümlədir, səsləndirməyim, qoy bizdə qalsın. Xoş gördük bacı, can. Xoş gəlin olsun. Qəşəng, düz deyir, düz deyir. Valla düz deyir Günka. Ölmeyen aşık var mı? Güvenme geçine. Əhməd o, bu cümlələri hardan tapırsan Əhməd o? Deyir sizin baxışlarınız bəzilərinə güllədən betərdir. Oh my god! Oh my god! Bu nasıl bir cümlə yazmışsınız ya? Aa! Əsl statsa qoyulas cümlədir. Ürəyimiz doludur Sevat, can bacı qurban. Yox, bu Əhməd onun bu cümlə o düz deyir. Pis o, yaxşı bunu paylaşacağam. Çoxları dərs götürəcək bundan. Alo. Ay anam vay. Nə istedadlar yetişir mənim çatımda. Aman tanrım. Aygün də burada, belə yerdə Aygün də yaxşı deyir. Bəzilərini pul apardı, bəzilərini külək. Ölürəm də. Sizin baxışlarınız, sizin cümlələriniz məni məndən alır. Sizin çoxsunu pul apardı vallahi. Düzdür. Günün mövzusu tapıldı deyirlər. Bəli, deyin gəlsin. Ürəyinizdə nə alovlu, nə tikanlı cümlələr var yazın. Yazın, səsləndirəcəm. Relaxda stres atırıq da. Kimin belə statlıq cümlələri var atın. Paşayev də deyir ki, Bakı küləklər şəhəridir. Çoxdan bildik bunu. Çoxdan bildik. Gəncə nədir? Ürəklər. Bəli. Deyin gəlsin ev. Bir çoxlarını gördük, külək kimi əsib getdilər. Günkadan gəldi. Gəncə də ürəklər şəhəridir. Bəli, ay Günka. Əlbəttə ki, Caniko. Əlbəttə ki. Deyin gəlsin. Deyin ürəyinizin nöqtələrini, ürəyinizin dərinliyində olan cümlələrini eşitmək istəyirəm. Ey ay Elcün, biz burada cümlə xırdalayırıq. Biz burada qızıl xırdalayırıq. Sən qızıl dolu sandıq axtarırsan. Ayıb deyil valla, ayıb deyil. Heç biz o yer deyil ya. Ürəyim açılır orada, burada qaralır. Can bacı qurban, can. Bakını deyir, can. Gəncədə ürəyi açılır, Bakıda qaralır, onu deyir bacım. Sevmir də, neyniyək? Çok acı, tek taraflı bitti. İnados lazım şimdi bana. Bir kürek, bir kayık. Sulada birkaç şişe yahut yer göl kırmızı. Söverim gelmişine, geçmişine ayıp sayıp. Düşer üstüme. Oo, Əjdər babam gəlib. Salam, haralardasınız? Necəsiz? Xoş gəlmisiniz. Heç kimin səmiyyətinə inanmıram. Çünki hamı rolunu yaxşı oynayır. Allah, nə gözəl cümlələr. Çox gözəl cümlələr eşidirəm. Bugün statusluk cümlələrdir. Hamıya tapşırmışam. Canlıya girən statusluk cümlələr yazır. Oo, qəşəng bacışko. Qəşəng. Peçat. Bir İstanbul bilir dərdimizi, bir də biz. Kimə deyək? Ancaq İstanbul bilir. O İstanbul görüb kədərimizi bizim ancaq. Görsün nə deyir? Qoy görüm Aygün nə deyir belə yerdə. Bacı, körün işığı pulu ödədiyi dünyadan ədalət gözləmə. Oh my god, hardan tapırsınız bu cümlələri dostlar? Sənə böyük hörmətlə yanaşırıq. Çox sağ ol Paşa, hörmətli ol qardaşım. Hörmətli olun. Sayğılı olun, izzətli olun. Təşəkkür ederim, təşəkkürlər. Ay Allah, bunlarda nə potensiallar yatır ya Rəbbim. Hamısını gün üzünə çıxardıram, işığa çıxardıram. Bu cümlələr bax gələcək trendə düşəcək, tövbəm. Bizi istəməyənlərin başlarına bir yekə daş düşsün. Bu qarğışdır. Bu statusluk cümlə deyil bacı qurban. No, bu qarğışlara keçməyə. Statusluk cümlələr.
Status dolu. Paşaya babaq tecə amin yaz. Sinəsi dolu deyə ondan. Yaxşırın. Yerde gök kırmızı. Sönerim gelmişine geçmişine ayıp sayıp. Ayıp falan değil, söyün geçsin. Qoş bacı, bizi itirenler ölsün, ölsün. Tamam. Koyacağım Aygün. İstanbul, İstanbul olanı hiç görmedim. Vallahi çatıb çat olalı belə kədər görməyib. Belə cümlələr görməyib. Ne olub sizə dostlar bugün? Vay anam vay. Aman tanrım. Hiç görmedim. Tıklamayı da unutmayın, düz değil. Tıklayın, sizin gibi potansiyelli insanlar gelsin, yazsınlar. İstanbul olalım. O görün belə yerdə Aygün də deyir, o görək yaxşı deyir. Deyir biz heç kim itirmədik. Sadəcə Allah layiq olmayanları sildi həyatımızdan. Tamamilə doğrudur bacı qurban. Tamamilə doğrudur. Bax mən buna həmişə deyirəm, deyəcəm də. Bax o çox düz cümlədir. Çox düz vurğuladın. Bəli, Allah bizə layiq bilməyənləri həyatımızdan silir, çıxardır. Zaten hər kəs bir missiya üçün gəlir həyatımıza. Kimisindən dərs alırıq, kimisindən nəsə öyrənirik, kimisi yaxşı məna, pis məna, qatıb qarışdırırıq. Nəysə, axır evəldə böyüyürük. Əsas odur, böyüyürük, möhkəmlənirik, güclənirik. İnsanları tanıyırıq, həyatı tanıyırıq. Ən gözəli. O, Günka, sən bu cümləni səsləndirənlərəm. Oo, çox ağır deyilsən. Çox. Qoy görək. Aygün demiş. Deyir, sakit baxanlar, ürək sözlərinizi deyin. Ürəklərində söz var mı ki desinlər? O ürəyi dolu olanlardır, danışanlar. Bizi itirenler ölsün neydi? Köşek. Bizi itirenler ölsün, ölsün. Bizi itirenler ölsün, ölsün. Amino. Çatda ne kadar amin sözü görürəm. Vay. Vay. Ölsün. Aysu der ölsün havasını çalar. Amin. Ejder babam teşekkürler. Bəzi də deyirlər ölməsinlər. Uğurumu görüb, yaxşı günümü görüb partlasınlar, çatlasınlar. Allah, neyirsiniz ölməyini? Qoy yaşasınlar, görsünlər. Tutmalar koymadığımda ellerinden, astılar bizi katillerinden, ömrümüzün en güzel illerinden. Hay götürenler ölsün, ölsün. Hay götürenler ölsün. Bizi itirenler ölsün. Bizi itirenler ölsün. Oo, Əhməd. Wow, Əhmədovun dərdimi dağa daşa ərz elədim, gəldi dilə. Sonra bir ah elədim, parçalanıb döldü külə. Vay. Dərdin dağlara daşlara Əhmədov. Dərdin dağlara daşlara. Gözümüzə girənlər məsnəvzdən, acı bir yolu çıxdılar sözümüzdən. Gözümüzə girənlər. Yaş getirenler ölsün. Yaş getirenler ölsün. Amino. Bizi itirenler ölsün. Bizi itirenler ölsün.
Aha, belə yerdə Aysun dilə gəldi. Hər ağlayan zəif deyil, necə ki hər gülən xoşbəxt olmadığı kimi. Ova, qəşəng bacışko. Statusluk cümlələr yazırlar bugün dostlarım. Qəşəng. Gözümüze girenler besne üzden, acı bir yolu çıktılar sözümüzden. Göz yaşımıza değmir gözümüzden. Yaş getirenler ölsün ölsün ölsün. Yaş getirenler ölsün ölsün ölsün. Bizi bitirenler ölsün ölsün ölsün. Bizi bitirenler ölsün ölsün ölsün.